Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikan səsinin televiziya studiyasında Vüqar Bəhmənzadədir. Bugünün əsas xəbərləri. Trump Ağ evdə Özbəkistan prezidentini qəbul edib. ABŞ Federal Məhkəməsi Türkiyəli bankirə 32 ay həbs cəzası verib. ABŞ və Cənubi Koreya hərbi təlimləri planlaşdırdığı qaydada keçirəcək. ABŞ prezidenti Donald Trump Ağ evdə Özbəkistan prezidentini qəbul edib. Danışıqların diqqət mərkəzində iki tərəfli münasibətlər və Əfqanistanla bağlı əməkdaşlıq məsələlərinin olduğu bildirilir. Trump administrasiyası səfərin iki tərəfli münasibətlərin inkişafına kömək edəcəyinə ümid etdiyini bildirib. 2002-ci ildə dünyasını dəyişmiş prezident İslam Kərimovun ABŞ səfərindən sonra bu ilk dəfədir ki, Özbəkistanın lideri Ağ evdə qəbul edilir. Kərimov 2002-ci ilin mart ayında Birləşmiş Ştatların Əfqanistanda hərbi əməliyyatların keçirilməsi üçün Özbəkistanda hərbi hava qüvvələrinin bazasından istifadə etməsinə icazə verildikdən bir neçə ay sonra Vaşinqtona səfər etmişdi. Özbəkistan bugünə qədər ABŞ-ın Əfqanistana təchizatın çatdırılmasında mühüm rol oynayıb. Bununla belə rəsmi Vaşinqton daşkəndi insan hüquqlarının ciddi pozulmasına görə dəfələrlə tənqid edib. Bundan öncə Ağ ev Trumpın Özbəkistanda durumun yaxşılaşdığını qeyd edəcəyini, lakin ölkə liderinin insan haqları sahəsində vəziyyətə daha artı diqqət verməyə çağıracağını bildirib. ABŞ Federal Məhkəməsi İrana Amerikanın ticarət sanksiyalarından yayınmağa yardımcı olan Türkiyəli beynəlxalq bankirə 32 ay azadlıqdan məhrum etmə cəzası verib. Mehmet Alkan Atilla'ya qarşı fırıldaqçılıq və konspirasiya ilə əlaqəli 5 ittiham irəli sürülüb. O, irəli sürülmüş pul yuyulması ittihamına bəraət alıb. Atilla keçən il New York'a biznes səfəri zamanı saxlanılandan sonra artıq 14 aydır ki, həbsdədir. Bu müddət onun azadlıqdan məhrum edilmə cəzasının ümumi müddətindən çıxılacaq. Şimali Koreyanın nüvəsizləşdirmə danışıqlarından geri çəkilmə hədələri ABŞ və Cənubi Koreya arasında hərbi təlim planlarını ləngitməyib. Pentagon rəsmləri Max Thunder və Full Eagle adlı 40 ildir ki, keçirilən təlimlərin planlaşdırıldığı kimi keçiriləcəyini bəyan ediblər. Şimali Koreya rəhbərliyi ABŞ-Cənubi Koreya təlimlərini müdaxiləyə hazırlıq kimi qiymətləndirib. Qarşı tərəflər isə bu təlimlərin hər il keçirildiyini və onların sırf müdafiə xarakteri daşıdığını bildiriblər. Bu müdafiə təlimləri Cənubi Koreya Respublikası və ABŞ Alyansının sıradan illik təlimidir ki, hərbi hazırlığın təməlini qoruyub saxlamaq məqsədi daşıyır, deyə ABŞ Müdafiə Nazirliyinin sözcüsü Polkovnik Rob Manik bildirib. Şimali Koreyanın rəsmi xəbər agentliyi hərbi təlimləri əsas gətirərək Pxenyanın Seulda planlaşdırılmış danışıqlardan çıxdığını bəyan edib. Bugün dünyaya baxışa səs atdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Vüqar Bəhmənzadə sizinlə sağollaşıram. Sabah eyni vaxtda, eyni ünvanda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.